Hoş gördük. Sazın sözün ışığında yeniden sizin konağınızıq. Bugünkü verilişimiz gözel bir dastana, dastan qanadına, dastan rəvayətə həsr olunub. Öz də ustad bir sənətkarla bağlı, Dədə Şəmşirlə. Aşıq Şəmşir bildiyiniz kimi Azərbaycan aşıqlığında elə bir mövqe sahibi idi ki, o ayağını hansı torpağa qoysa, hansı mahala, hansı elə getsə, orada o ətrafda müəyyən əhvalatlar baş verirdi, müəyyən şehirləşmələr baş verirdi, değişmələr baş verirdi. Və bunlar da el cəmaatın ürəyindən olurdu. Sonra dildən dilə, ağızdan ağıza bu əhvalatlar yayılır, gördüyümüz müxtəlif dastan rəvayətlərə, dastanlara çevrilirdi. Bizim verilişlərimizdə zaman zaman aşıqlarımız gəliblər, o dastan rəvayətləri danışıblar, müxtəlif ustad aşıqlarla Dədə Şəmşirin qarşılaşması, onun belə deyək ki, yaxın münasibətləri, sənət münasibətlərinin gerçəkləşməsi istiqamətində görüntülər və aşıqların canlandırmaları sizin diqqətiniz önündə olub. Bugün Kəlbəcər elindən gəlmiş bizim gözəl aşıqlarımız buradadır. Elbrus Hüseynov, Şöhrət Kərimov və əməkdar mədəniyyət işçisi balabançımız, istedadlı balabançımız, sıradan da deyil, İbadət Allah verdiyib buradadır. Onlar çox dəyərli bir dastan rəvayəti təqdim eləyəcəklər. Aşıq Şəmşirin Qarabağ səfəri. Bu məsələ əlbəttə olduqca əhəmiyyətlidir. Bilirik ki, tarixən Göyçə Kəlbəcər aşıqlarının güzaranı bir xeyli dərəcədə də Qarabağla bağlı olub. Oradakı toy düyünlə, oradakı elin, xalqın xoş günlərlə bağlı Göyçə və Kəlbəcər aşıqları bir çox hallarda, hətta Laçın aşıqları da Qarabağda cəmləşiblər. Onların bir çox əhvalatları, şeirləri məhz bu səfərlərin nəticəsində ərsiyə gəlib. Aşıqlarımız bugün o anlamda Şəmşir kişinin Ağdama, Qarabağa səfəri, Abdal Gülabda ocağında olması, Aşıq Valehinin ocağı, oradakı böyük sənət adamlarından üzbəyüz gəlməsi, el cəmaatla bağlı belə deyək ki, söz söhbəti bu canlandırmada, yəni dastan rəvayətin təqdimində sizlərə təqdim olunacaq. Bu dastan rəvayətin bir tərəfi də odur ki, Şəmşir kişi Qarabağa gedir, sonra yenidən Kəlbəcərə dönür və Kəlbəcərdə də yenə çox dəyərli bir ustadla qarşılaşır, Mikail Azaflı ilə. Onların şeirləşmələri, onların poetik dərdləşmələri də buradakı bu dastan rəvayətdə öz yerini alacaq. Mən istəyirəm ki, bizim aşıqlarımızın indiki dastan təqdim eləyəcək. Ondan öncə bir kitabı da sizə təqdim eləyəm. Aşıq Təcnisləri kitabı. Bu kitab Azərbaycan Aşıqlar Birliyin tərəfindən yenicə nəşr olunub, işıq üzü görübdür. Aşıq Təcnisləri kitabında təqribən 200-ə qədər aşığın təcnisləri var. Burada Abbas Tufarqanlıdan, Qurbanidən, Xəstə Qasımdan, Aşıq Ələsgərdən başlamış ta Aşıq Şəmşirə qədər, Mikail Əzafliyə qədər bir çox sənət, görkəmli sənət adamlarının biri-birindən dərin məzmunlu təcnisləri öz yerini tutubdur. O mənada bu kitab yəqin ki, aşıqlarımız üçün, sənətə gələn yeni nəsil üçün və araşdırıcılar üçün də çox əhəmiyyətli bir kitab olacaq. Mən kitabı Mahmud Allahmanlı ilə birlikdə ön sözdə yazmışam. Bu tərtibatın gerçəkləşməsində bizim istedadlı aşığımız Altay Məmmətlinin də rolu olduqca böyükdür. Hamımızın zəhmətinin nəticəsi olaraq bu kitab ərsəyə gəlib. Və verilişimizin sonunda bizim buradakı aşıqlarımıza da, bundan sonra digər aşıqlarımıza da bu kitablar ərmağan olunacaq. Aşıq Təcnisləri indiyə qədər bu istiqamətdə antologiya halında çap olunmuş ilk işdir. O mənada bu kitabın da əhəmiyyəti olduqca böyükdür. Bizim üçün də böyük bir şərəfdir ki, Aşıq Şəmşirə həsr olunmuş bir dastan rəvayət, yəni Aşıq Şəmşirin Qarabağ səfəri ərəfəsində bu kitab ərsəyə gəlib və biz də verilişimizdə onu sizə təqdim eləyə bildik. Meydan aşıqlarımızındır, meydan dastan meydanıdır. Görək Aşıq Şəmşirin Qarabağ səfərində nələr oldu, nələr keçdi aşıqlarımızdan eşidək. Buyursunlar. Deyir belə
sizin bahçenizden ey bağban dedim, yetişmesin ey belə turşu cavalı pis üzüm. Cavallıqdan ey gözəllərə can dedim, qocalıqdan ey nələr gördüm, püsüdüm. A belə cavallıqdan ey, ailələn ey belə gözəllərə can dedim. Ele bozalıktan ey neler gördü pisidi. Sizin bahçenizde abağman dedim, yetişmesin turş cavalı pis üzüm. Cavanlıkta gözellere can dedim, kocalıkta neler gördü pis üzüm. Dedi belə gəl sənə söyləyim ey belə kamil dərdim, qapınla aslan ey kamil dərdim. Elə şəmşir şamamanın ey belə kamil dərdimi, naşıyam sən ey tut qolumdan ey pis üzüm. Şəmsi şamaman ey, qardaş kamil dərdimi, naşıyam sən ey belə tut qolumdan ey pis üzüm. Qapından asılan kamil dərdimi, gəl sənə söyləyim kamil dərdimi. Şəmşir şamamanı kamil dərdimi, naşıyamsa tut qolumdan. Bəli, mənim əzdərim, sizə hardan xəbər verim, hardan danışım? Kəlbəcər mahalının Ağdaban kəndindən, Ustad Aşıq Şəmşirdən. Bildiyiniz kimi Aşıq Şəmşirin şöhrəti aləmi bürümüşdü. Ən çox da böyük şairimiz Səməd Vurğunla görüşündən sonra hər kəs can atırdı ki, Aşıq Şəmşirlə görüşsün. Aşıq Şəmşirin şeirlərinə yaxından bələd olsun, səsinə yaxından qulaq assınlar. Həm də Aşıq Şəmşir elin obanın xeyir işlərində iştirak eləyərdi. Hər kəs can atırdı ki, evladını xeyir işinə Aşıq Şəmşiri çağırsın, xeyir duanı Aşıq Şəmşir versin. Belə bir aylada bizim qürur yerimiz Qarabağda yaşayırdı. Qarabağın mərkəzində Ağdam mahalında Gülsabah adında bir qadın yaşayırdı. Bunun gözünün ağı qarası bir evladı var idi. Əhd eləmişdi ki, evladımın xeyir işinə Aşıq Şəmşiri çağıracaq. Bəli, vaxt gəldi, vədə yetişdi. Evladına, oğluna toy eləyəsi oldu. Amma fikirləşdi ki, mən Aşıq Şəmşiri necə çağırım? Birdən yadına düşdü ki, bunların evindən 5-6 ev aşağıda bir balabancı yaşayır, balabancı bədəl. Dedi Aşıq Şəmşiri çağırmaq elə balabancı bədəl özü geçsin. Gəldi balabancı bədəl gilə, salam məleyküm, məleyküm əsalam, xoş gəlmişsən, ay gül sabah xala. Dedi, bəs evladıma xeyir iş eləyəsiyəm, istəyirəm ki, Aşıq Şəmşiri çağırmağa siz gedəsiniz. Aşıq Şəmşir sizi tanıyır, Aşıq Şəmşirlə toylar keçirmisiniz, məclislər keçirmisiniz, tədbirlər keçirmisiniz, sizin sözünüzü yerə salmaz. Balabancı bədəl fikirləşdi, belə baxdı, dedi, ay evi yıxılmamışın qızı, kasıb bir aylasan Aşıq Şəmşir xana xan demir, bəyə bəy demir, sultana sultan demir, Aşıq Şəmşir gəlib sənin evladının xeyir işində salv oxuyası deyil, əl çək bu xam xəyalda. Elə bil ki, gün sabah qarının
bağrına xəncər vurdu Balaban Sibədəl. Beşif halda qayıdıb gəldi evinə. Fikirləşdi ki, yüz imama yalvarınca bir Allaha yalvar. Gəl Aşıq Şəmşiri çağırmağa özüm get. Bəli, hazırlaşıb yola düşdü Kəlbəcərə sarı. Bir qədərdən sonra gəlib, Ağdamdan Tərtər yaxınlığında bir yol ayrıcı vardı. Burada maşın yolu gözləyirdi. Baxdı ki, bir qoca aşıq əlində saz, buxara papaq başında, xurum çəhmə əynində maşın yolu gözləyir. Dedi, yaxşı oldu, bu aşıq kimdirsə Aşıq Şəmşiri tanıyar. Yaxınlaşıb salam verdi, əleykümə salam, ay bacı. Hardan gəlib, hara gedirsən? Dedi, mən Kəlbəcərə gedirəm, oğluma toy eləyəsəyəm, Aşıq Şəmşiri çağırmağa gedirəm. Bu ustad aşıq kim ola? Böyük ustadımız Dədə Şəmşirin özü. Bəli, Aşıq Şəmşir fikirləşdi ki, bu qadın bunu tanımır, gəl tanışdıq verməkinə. Dedi, ay bacı, mən də Kəlbəcərdənəm. Ağdaban kəndində yaşayıram, Dədə Şəmşirlə bir eyni kənddə yaşayırıq. Dədə Şəmşirlə sənət yoldaşıyam, toylar keçirmişəm, tədbirlər keçirmişəm. Dədə Şəmşir mənim sözümü yerə salmaz. Gəl əziyyət çəkmə, qayıt Qarabağa. Oğlunun toyunun vaxtındır, Aşıq Şəmşiri götürüb gələcəm. Toy birlikdə çalıb oxuyar. Qadın sevindiyindən bilmədi, neyləsin? Amma deday usta, mən hardan inanım ki, siz Aşıq Şəmşiri götürüb gələsiniz, birdən toy günü gəlməz. Dedi, mənim bu sazım illərlə mənə həmdəmli elifdi, mənə yol yoldaşlıq elifdi. Götür mənim bu sazımı gürov saxla, toy günü Aşıq Şəmşiri götürüb gələcəm. Bəli, qadın sazı götürüb, sevinə-sevinə sağallaşıb, Qarabağa qayıtdı. Gəldi Qarabağa, Allah eli obanı var eləsin, həmişə bizim xalqımız, elimiz, obamız kasıva dayaq durar. Cəmaat, Ağdam cəmaatı, Qarabağ cəmaatı yığışdılar. Gülsabah qarının qapısında böyük bir mağar qurdular, başladılar toy tədarüşü görməyə. Bəli, bunlar toy tədarüşü görməkdə olsun, eşidək. Aşıq Şəmşirdən. Aşıq Şəmşir evladı Qəmbər müəllimi gözləyirdi. Qəmbər müəllim gəldi, maşına minib Kəlbəcərə yola düşdülər. Yolda dedi, ay Qəmbər müəllim, bəs mənim Qarabağda yaxın bir qohumun, dostumun, yaxın bir adamın xeyir işidir. Kəlbəcərin sayılıb seçilən ziyalılarından, İmkanlı adamlarından bir dəstə topla, iki gündən sonra Qarabağa toya gedirik. Qəmbər müəllim dedi, ay dədə, kimdir o bizim qohumumuz, mən tanımırammı? Dedi, gedəndə görərsən. Bəli, gəldilər Ağdaban kəndinə. Qəmbər müəllim xəbər elədi Kəlbəcərin sayılıb seçilən ziyalılarından, imkanlı adamlarından bir dəstə toplayıb, toyun vaxtı, toy günü iki dənə maşın hazırladılar maşının darxasına. İki dənə kəsiləsi kök quzu qoydular, yola düşdülər Qarabağa salı. Bəli, bunlar Qarabağa gəlməkdə olsunlar, eşidək Gülsabah qarıdan. Bəli, vaxt gəlib vədə yetişdi, toy günü başladılar toy tədarükü görməyə, qazanlar asıldı, ocaqlar yandı. Qarabağın sayılıb seçilən ziyalılarına, tanınmış adamlarına xəbər çatdı ki, bəs Gülsabah qarının evladının toyuna Aşıq Şəmşir gələcək. Hamısı Aşıq Şəmşirin eşqinə axışıb gəlirlər toya, amma Gülsabah qarı biraz narahatdır. Deyir, birdən Aşıq Şəmşir gəlməz, o qoca aşıq kim idisə birdən mənə aldadar. Elə bu məqamda baxdı ki, iki maşın bunların qapısına sarı gəlir. Maşınlar yaxınlaşdılar. Maşından iki gün bundan qabaq görüşdüyü qoca aşıq düşdü. Yanında da bir neçə nəfər ziyalı adamlar.
Yaxınlaşıb salam verdi, ay usta, xoş gəlmisən. Bəs Aşıq Şəmşir hanı? Aşıq Şəmşir güldü, dedi, narahat olma, gələr. Necə yanı gələr? Balabansı bədəl Gülsabah qarının evinin yanından baxırdı, baxdı çaya. Aşıq Şəmşir budur, gəlir. Yaxınlaşdı, qucaqlayıb Aşıq Şəmşiri öpdü. Ay Aşıq Şəmşir, xoş gəlib, səfalar gətirmisən bizim Qarabağa. Aşıq Şəmşir, xoş gəlmisən deyəndə Gülsabah qarı fikirləşdi, başa düşdü ki, iki gün bundan qabaq gördüyü bu aşıq Aşıq Şəmşirin özüymüş. Başladı peşmançılıq çəkməyə. Dedi, ay usta, məni bağışla, sizi tanımadım, xoş gəlib səfalar gətirmisiniz. Bəli, hörmətli Məhərrəm müəllim, bildiyiniz kimi Ağdamın Abdacılablı kəndində mənim ustadlardan eşitdiyimə görə 28 aşıq olubdu. Böyük ustadımız Aşıq Valeh başda olmaq şərti ilə. Ağdamın Abdacılablı kəndində Aşıq Şəmşirin dostu var idi, Hüseyin kişi. Hüseyin kişi də eşitdi ki, Aşıq Şəmşir Qarabağa toya gəlib. O da gəldi Gülsabah qarının evladını xeyir işinə Aşıq Şəmşirlə öpüşdülər, görüşdülər. Bir qədərdən sonra məclis başladı. Aşıq Şəmşir dedi, ay balabansı bədəl, qismət sənin imiş, get balamanını gətir. Bugünkü məclisi ikimiz birlikdə çalıb oxuyaq. Balabansı bədəl sevindiyindən az qaldı ki, qanad açıb göylərə uçsun. Bu balabansılarda da biraz tamah çoxdur. Sevinə-sevinə gəlib, həyat yoldaşına muşduluq verdi. Dedi də, Aşıq Şəmşir gəlib Qarabağa, ikimiz birlikdə toy çalasıyıq. 100% burada böyük bir nəmər olacaq. Bəli, balamanın gətirib, Aşıq Şəmşir sazının zilini zil, bəmini bəm elədi. Balabanın üstündə köklədilər, başladılar çalıb oxumağa. Aşıq Şəmşir böyük ustadlarımızdan, Aşıq Qurbanidən, Abbas Tufarqanlıdan, Xəstə Qasımdan, Ağ Aşıqdan, Aşıq Alıdan, Ustadı Aşıq Ələsgərdən, Aşıq Valihdən, Aşıq Hüseyin Şəmkiridən, Aşıq Hüseyin Bozalqanlıdan, Ustad şeirlərindən çalıb oxuyur. O məqam gəldi ki, Aşıq Şəmşir böyük ustadımız Aşıq Abbas Tufarqanlının bir şeirini oxudu. Bütün misralar eyni, amma mənalar ayrı, gəraylı təzniz. Yarı ağlı badə gördüm, yarı ağlı badə gördüm, yarı ağlı badə gördüm, gül gəzindi, gül gəzindi. Bu şeiri oxudu Aşıq Şəmşirin yaxın dostu Hüseyin kişi dedi Aşıq Şəmşir. Yüz illərdir Abbas Tufarqanlı bu şeiri yazıb, amma ola bilməz ki, bu şeirin formasında sizin də bir şeiriniz olmaya. Dədə Şəmşir güldü, dedi Hüseyin kişi, bir neçə il bundan qabaq. Bu şeirin formasında mən də bir şeir yazmışam, amma indiyə qədər ürək eləyib, üzə çıxarmırdım. Elə qismət buraymış, bu məclisdə həmin şeiri oxuyum. Aşk şöhrət götürür burada Aşıq Şəmşir bir şəqai havası ilə. Görək, ustad Abbas Tufarqanlının formasında öz gəraili təznisini nə tər oxuyur, biz deyək, siz şad olun. Şu beyallerini
Ay sevgilim, məhəbbətim, sənə mindi, sənə mindi. Fürsət düşüb yar ləbini, sənə mindi, sənə mindi. Hər tərəfdən əsən dedilər aşk şəmşirə. Görə ikinci bəndin aşk şəmşirinə tərdir. Başının qarısı du, yəni ki, dağ başının qarı sudur. Dağ başının qarısıdır, sənə mindi, sənə mindi. Şəmşir, gözəl cam al görsən. Şəmşir, gözəl cam al görsən. Şəmşir, gözəl cam al görsən. Sənəmindir, sənəmindir. Hər tərəfdən əsən dedilər aşıq Şəmşirə. Hüseyin kişi dedi, aşıq Şəmşir, bayaqdan ustadlardan çalıb oxuyursan, amma eşitdiyimizə görə sizin atanız Ağdabanlı şair Qurban da böyük ustaddır, böyük sənətkərdir. İstəyirik ki, onun da bir şeirini oxuyasız. Aşıq Şəmşir baxdı ki, məqamıdır. Görək burada bir şeyini havası ilə öz atası Ağdabanlı Qurban kişinin şeirin nə tər oxuyur, biz də siz şad olun. Get
təmərüz qadanı bu canım alsın. Sallanıb gələndə otağa bir-bir. Diləfrizin şöləsində dolansın, olsun pərvanələr. Sadağa bir-bir, yenə var mı qulaq asın? Gözə qoruq yoxdur, dilə qadağa, canım gözəllərə qurban sədağa, şəh düzülal bal süzülüb dodağa, öpəsən xal düşə, yanağa bir-bir. Xurşud da tanıyır o məhtabanı, qırmızı yanaqdan güllər utanı. Öldür, qurtar, həsrət qoyma qurbanı, qohum qardaş gəlsin, sorağa bir-bir. Bəli, söz tamama yetişdi, Aşıq Şəmşir atası qurban kişinin şeirini oxudu. Bir neçə şeir də öz şeirini oxuyub, məclis davam eləyir. Elə bu məqamda baxdı ki məclisə, dünya gözəli bir gözəl. Əlində bir dəstə gül daxil oldu. Belə baxdı ilahi, bu qədər də gözəllik mi olar? Elə bil ki, sona sudan çıxıb mələk göydən inib. Bu dünya gözəli əlində bir dəstə gül yaxınlaşıb, Aşıq Şəmşirə gül verdi. Aşıq Şəmşir, xoş gəlib səfalar gətirmişsən bizim cənnət Qarabağımıza. Sen kişi belə baxdı Aşıq Şəmşirə, dedi Aşıq Şəmşir,
Ustadın Aşık Ələsgər bu məqamda nə deyərdi? Aşık Ələsgər Aşık Şəmşir Arif adam idi. Başa düşdü ki, Hüseyin kişi bu ismətli, qeyrətli Qarabağ gözəlinə bir tərif istəyir. Bəli, görək burada bir incəgülü havası ilə Qarabağ gözəlinin tərifini necə deyir, biz də siz şad olun. Şəmşirə bir dəstə gül gətiribsən, özün də olmuşsan güllər gözəli. Qoy səsin yayılsın Azərbaycana, ey dünya gözəli, ey gözəllər şahı, illər gözəli. Yanağın dağların ağ çiçəkliyi, sən hardan almışsan bu gözəlliyi? Sən kəpəz tərlanı, mürov kəhliyi, suların sonası, göllər gözəli, görə Aşıq Şəmşir, Qarabağ gözəlinə dediyi tərfin axırıncı bəndinə tərdir. Hayır, hayır.
Cəmşirə qəbuldur hər nə buyursan. Qeyrətdə təmizsən, lətfə nursan. Sən elə gözəlsən, elə məşhursan. Aylar günəşsən, illər gözəl. Bəli, söz tamama yetişdi. Aşıq Şəmşir Qarabağ gözəlinin tərifin dedi. Bəli, məclis gecənin bir aləminə qədər davam elədi. Bildiyiniz kimi, bayaq dedim, Ağdamın Abdal Gülablı kəndi aşıqlar məkanıdır. Aşıq Xaspolat eşitdi ki, axşam evə gəldi, toydan gəlirdi. Eşitdi ki, Aşıq Şəmşir Qarabağ toya gəlib. Tələsik gəldi. Gəldi ki, məclisin axırlarıdır, Aşıq Şəmşirlə görüşdü, öpüşdülər. Aşıq Şəmşir xahiş elədi ki, Aşıq Xaspolat da bir neçə hava çalıb oxsun. Bəli, Aşıq Xaspolat da həmin məclisdə Aşıq Şəmşirin sözünü yerə salmayıb, bir neçə hava çalıb oxudu. Gecənin bir aləminə qədər məclis davam elədi. Hər şeyin əvvəli olduğu kimi bir sonu da var. Aşıq Şəmşir böyük statların müxəmməsi ilə məclisin duvaq qapmasını oxudu. Amma istər Kəlbəcərdən gələn ziyalılar, imkanlı adamlar, istərsə də Qarabağın imkanlı adamları, nə mərtoya 100 manat idisa, 200 manat yazdırdılar. Aşıq Şəmşir dedi, ay balabancı bədəl, gəl cinən bizə yığılan nəməri bölək. Aşıq Şəmşir balabancı bədəllə nə qədər nəmər yığılmışdı, iki yerə böldülər, balabancı bədəlin öz payını verdi özünə. Aşıq Şəmşirə düşən hissəni Gülsabah qarını çağırdı, dedi, ay bacı, o toyun nəmər dəftərini gətir, mən də toya nəmər yazdırmaq istəyirəm. Aşıq Elbrus, balabancı yazılmıyıb? Balabancı qonşuydular. Ona görə deyirsən, tamah balabancılar. Balabancı bədəllə qonşuydular əlbəttə ki, öz yazılma nəmərini öz yazdırma, narahat olma. Bəli, Aşıq Şəmşir nə qədər bunun payına nəmər yığılmışdı, hamısını Gülsabah qarının evladının toyuna yazdırdı. İstər Aşıq Şəmşir, istər Aşıq Şəmşirlə gələn ziyalılar, Qarabağın böyük tanımış adamları Gülsabah qarının toyuna o qədər nəmər yazdırdılar ki, həmin gündən Gülsabah qarı kasıbçılığın daşını atdı. Bəli, məclis başa çatdı, Aşıq Şəmşir sağollaşıb getmək istəyəndə, Aşıq Xaspolat dedi, ay usta, gecənin bu aləmi hara gedirsiniz? Bu gecə mənim qonağımsız. Aşıq Şəmşir baxdı ki, ağıllı fikirdir. Gəlib həmən gecəni Aşıq Valeh ocağında, Aşıq Xaspoladın evində gecələdilər. Səhərsi üzümüzə xeyri ilə açılsın. Səhər açıldı, Aşıq Şəmşir durdu. Dedi Aşıq Xaspolad, bu Qarabağ cəmatından o qədər hörmət gördüm ki, saygı gördüm ki, istəmirəm buradan Qarabağ cəmatına bir şeir, bədaətən sinəmə bir şeir gəlib, onu deməmiş gedəm. Buyur, Aşıq Şöhrət, bundan sonra dastanımızın qalan hissəsini siz danışır. Sağ ol, Aşıq Elbrus. Ellər aşıqıyam mən əzəl gündən, el içində bu hörmətə yetişdim. O qədər razıyam bu gözəl gündən, xalqı sevib məhəbbətə yetişdim. Səsimi qatmışam elin səsinə, indicə düşmüşəm şadlıq bəsinə, şadam məhəbbətin düzəlməsinə, arzu kəma saadətə yetişdim. Keçdi o qaranlıq dumanlar keçdi, dünyanı qərq edən tufanlar keçdi, Şəmşir nə dövranlar zamanlar keçdi, indi doğru həqiqətə yetişdim. Bəli, mənim əzizlərim, ustad başının dəstəsi ilə birlikdə Kəlbəcərə gəlməkdə olsun, Qəmbər müəllim dövlət işində işləyirdi. Dedi ki, atası Aşıq Şəmşirə dedi ki, ay ata, mən sizi Ağdaban kəndinə yola salım, mən özüm Kəlbəcərə qaydım. Dedi, nə olar, bala, nə tər məsləhətdir, elə eləyərsən. Bu zamanda bir nəfər özünü yetirdi. Salam mələküm, ay üstad. Əleyküm salama, bala. Ay üstad, bəs bilirsənmi, iki gündür sizin qonağınız gəlib. Sizi axtarırlar, sizi görmək istəyir. Məni sizin dalınıca göndəriblər. Abala, çox xoş gəlibdi. Kimdir qonaq? Bildinmi kimdir? Ay, üstad, qonaq Tovuz mahalından olan ustad Aşıq Əzaflı Mikayildir. Abala, çox yaxşı. Səni xeyir xəbər olasən.
Mən əzaflı Mikaili çox istəyirəm. Həqiqətən, dədə Şəmşir əzaflı Mikaili çox istəyir. Belə deyəndə Qəmbər müəllim bu sözü eşitdi. Kəlbəcərə getməkdən qayıdıb, yəni Ağdaban kəndinə gələsi oldular. Başının dəstəsi ilə birlikdə. Gələndə gördülər ki, Ağdaban kəndində əzaflı Mikailin kənd cəmaatı başına toplaşıb. Gözəl bir söhbət gedir. Salam mələyküm, mələyküm salam, əzaflı Mikail, xoş gəlmisən. Xoş gördü ya üstad. Görüşməkdən, öpüşməkdən sonra Qəmbər müəllim böyük bir məclis təşkil elədi. Kəlbəcərimizin o dəyərli ziyarlarını, aqsaqqallarını, gözəl şairlərini, gözəl aşıqlarını hamısını toplayıb çağırdı bu məclisə, dəvət elədi. Məclis quruldu, yemək, içmək, gəl götür başladı. Dədə Şəmşirin oğlu Ələsgər müəllim sazsöz adamı idi, əzizlərim. Ələsgər müəllim hər iki ustaddan xahiş elədi ki, buraya toplaşan cəmaat, ziyalılar, şairlər, aşıqlar, hər birisi yəni xahiş eləyir ki, hər iki ustad durub bir iki hava çalıb oxuyasınız. Hər iki ustad çox şad oldu. Dedilər, nə olar, abala, durub oxuyarıq. Hər iki ustad sazını köynəyindən çıxarır. Aşıq Elbrus, burada mən Dədə Şəmşirin şeirini oxuyum. Siz əzaflı Mikailin olar mı? Olar, olar. Görək, burada bir şahsevənə havasından Dədə Şəmşir nə deyir, əzaflı Mikail nə cavab yazır? Dədə Şəmşir yazır, yaxın qohum əziz dostum, bizim elə xoş gəlibsən. Öpüm səni budur qəstim, gülə-gülə xoş gəlibsən. Ey dili qafil məclisdə əyləşən ziyalılar, şairlər, aşıqlar hamının gözü qalmışdı. Əzaflı Mikaildə görəsən, əzaflı Mikail, ustaz sənətkar Aşıq Şəmşirin bu sözünə cavab verə biləcəkmi? Götürsün görə Aşıq Elbrus nə deyir? Aşıq Şəmşir, dağlar oğlu, köşlə sazın zilə gəlsin, söz qoşunun halay-halay, qatar-qatar ilə gəlsin. Bu yerləri gördü gözün, bir kamil sərrafsan özün,
Koca Qartal adlı sözün düşüb dilə, xoş gəlibsən. Vurğun ilə gəzən yerdən, o ətirdən, o əsərdən, ürəyinlə, ürəyinlə Ələsgərdən ürəyimə şölə gəlsin. Şamşıram miskindir babam, seni sevir elim obam, gez gelipsen seninle davam, çoktur hele hoş gelipsen. Götürsün görürüz, azabın çay, axıncı bendin ne terdir. Nə çək səni, istəyinlə yaşa səni, azaflının od vətəni, dünya ona lələ gəlsin. Aşıq Şəmşirin oğlu Ələsgər müəllim hər iki ustaddan xahiş elədi ki, sazları yerə qoymasınlar. Ay ustad, yenə bir iki hava oxuyasınız, məclis əhlinin hər birinin xahişi sizdəndir. Dedin oğlara bala, dedi Aşıq Şəmşir, sizin vədəsində şeyinə qabaq olaraq bir vədəsində şeirdə əzaflı Mikail yazıb. Yaxşı olardı ki, o şeirləri qabaq-qabağa oxuyasınız. Aşıq Elbruz, bayaq mən Dədə Şəmşirin şeirini oxudum. Siz əzaflı Mikailin, indi mən əzaflı Mikail olum. Siz Dədə Şəmşir. Deyişək, burada bir cəlil havasından, ha balabancı. Götürsün görək nə deyir, biz də şad olun. Gördüm bağrım qan oldu, mən sağ qalmayım sağ ver.
Səni qarı gördüm, bağrım qan oldu. Mənim saqqalımın çal vədəsində. Qəlbimə dəydin, yadıma düşdü, ay zalım. Çox dedim könlümü, al vədəsində. Başına mən dönüm, anazlı dilbər. Qolların boynuma sal vədəsində. Sən olarsan qarı, mən ollam qoca, qoy əmim ləblərin bal vədəsində. Aşıq Şəmşir deyir, Süleymanı yola salan dünyadır. Süleymanı yola salan dünyadır. Ayrılıq təbilini çalan dünyadır. Gözəlliyi əldən alan dünyadır. Güvəndin hüsnünün gül vədəsində. Əzaqlım hikayəli yazır Aşıq Elburus. Bir canım var, fələk bir gün alacaq. Üstümdən karvanlar yollar salacaq. Bir yemək, bir gəzmək, geymək qalacaq. Dünyadan payını al vədəsində. Gözəl, hansı mətləb istəsən? Niyə durdun aşıqınla qəstəsən? Axtarıb şəmşiri görmək istəsən, doğru düz ilqara. Gəl vədəsində götürsün görə yazaflı müşahidə. Dünyanın ləzzəti kefdi, damaqdı. Kim görə görməyə o baxda baxdı. Sürgünən devranın cavanlıq vaxtı. Dolan gəz qəddinin hal vədəsində.
Əzaflı Mikail yaranan köçür. İnsan bir zəmidir, Əzrail biçir. Tarixlər dolanır, ömür gün keçir. Dünyadan payını al vədəsində. Hər iki ustad gözəl alqışlarla alqışlanır mənim əzizlərim. Burada bir neçə yenə şeirlər, havalar səslənir. Hər iki ustad yorğun olsaydı da, belə qərara gəlirlər ki, məclisimizin sonuna gəlsinlər. Hər iki ustadın ustadı olan Aşıq Ələsgərin bir müxəmməsi ilə bu gözəl məclisimizi başa çatdırırlar. Götürsün biz də bir müxəmməs havasından Aşıq Elburuz. Daha hamınıza ürəkdən təşəkkür edirəm. Həqiqətən ustadla bağlı bu dastan rəvayəti elə ustadyana da təqdim elədiniz. İbadət Allah verdiyev də oradan öz balabanınla bir daha sazlarla değişmək də müəyyən məqamlarda çox yüksəklikləri bizə təqdim elədi. Aşıq Şəmşirin də Mikail Azaflının da ruhunu şad eləmiş oldunuz, var olasınız. Qarşıdan Aşıq Şəmşirin 130 illik yubileyi gəlir, gələn il. Bu yübləyinlə birlikdəyik. Mən düşünürəm ki, həmişə Aşıq Şəmşirin müxtəlif ən mərkəzi yerlərdə yübləyi olubdur. Amma 130 illik yübləy mütləq Kəlbəcərdə olacaq. Kəlbəcərin dağlarında, yamaçlarında, o çəmənliklərin içərisində Aşıq Şəmşirin 130 illik yübləyini keçirəcək. Bu dastan rəvayəti deyil, orada söyləməyiniz yerinə düşəcək. Mən müəyyən məqamlarda gördüm, Qarabağ səfərində də Aşıq Şəmşirin o bir ustad kimi, ruhunda, varlığında olan el axsaqqalı kimi, el müdürü kimi, el ozanı kimi hansı keyfiyyətlər var, məclisdə o hansı keyfiyyətləri üzə çıxarır. Bunları qorumaq və sənət aləmində yaşamaq sizlərin borcudur. O ustad onu yaradıb, ərsiyə gətirib, siz də gələcəyə daşımalısınız. Bir neçə məqama da diqqət elədim. Müəyyən məqamda saz balaban değişmələri oldu. Çox gözəl idi. Buna ehtiyac var. Sazla balabanın değişməsi həmişə klassik ustadlarda olubdur. Bugün də qorunur sizin simanızda. Gələcəyə də bunu daşımaq lazımdır. Çünki saz və balabanın değişməsi adamın elə bil ki, bir könül söhbəti eləməkdir. Öz ürəyinlə, könlünlə söhbət eləmək kimidir. O mənada o ənənəni davam etdirməyiniz lazımdır. Bir də iki ustadı gördüm şübhəsiz ki, Aşıq Şəmşir və Mikail Azaflı kimi böyük ustadlar üz-üzə dayandılar və bunlar həm qohum əqrabadılar, həm də sənət əqrabasıdırlar, sənət məslək
əqidə düşüncəsini bir yerdə daşıyan böyük istedad sahibləridirlər. Onları bir yerdə gördüm, ayrı bir nöqtəni də gördüm. Əkbər Cəfərovu və Qardaşxan Mehdiyevi üz-üzə gördüm. Qardaşxanın ifasını bizim Elbrusun vücudunda da gördüm, danışığında da və ifa tərzində də gördüm, Əkbər Cəfərovu da şöhrətdə gördüm. Bu da bir məsələdir. Yəni, bugün Aşıq Şəmşirin ortaya gətirdiyi və Mikail Azaflının da ortada olduğu bu dastanın içərisində bu iki ustadı da, Əkbər Cəfərov və Qardaşxan Mehdiyevi də üz-üzə gətirmək, onların ruhunu üz-üzə gətirmək sizin simanızda çox gerçək bir görüntü yaratdı. Mən çox təşəkkür edirəm. Balabançıya bir daha təşəkkür edirəm ki, aşıqlarımızla birlikdə bu yeri, bu yolları getdiniz. Bu il siz Kəlbəcərdə də olubsunuz, üçünüz də. Kəlbəcərin suyu, havası sizin ifanızda da göründü və mən zaman zaman burada Cəlli, Şahsevəni, müxtəlif havaları ifa olunanda görürdüm ki, Kəlbəcərdən əsən Nəsim, onun suyunun, torpağının havası sizin çalğınızda, ifanızda qorunub saxlanır. Bu da Aşıq Şəmşirin ruhunu şad eləyir, Mikail Azaflının ruhunu şad eləyir, bütün böyük ozanların ruhunu şad eləyir. Ona görə də ürəkdən sizə təşəkkür edirəm. Hörmətli tamaşaçılar, bugünkü Saz Söz axşamında, yəni Dastan axşamında böyük bir ustadla bağlı bir səfəri sizə təqdim elədik. Aşıq Şəmşirin Qarabağ səfəri, Kəlbəcərdən Qarabağa yenidən Kəlbəcərə gələn yol boyu baş verən əhvalatlar, bu əhvalatlar içərisində qanatlanan şeirlər, mahnılar, havalar aşıqlarımızın çal-çağırında gerçəkləşdi. Belə ifaları, belə çal-çağırları, dastan məqamlarını qarşıdakı günlərimizdə də görəcəksiniz. Yenidən xoş günlərdə görüşmək arzusundan. Sağ olun, sağlıqla qalın. Allah amanında. Thank you.